Kamışlı kendi, burada bizim enerji infrastrukturumuz yaratılıp ve bu yüksek gerginlik hatlar bu yakınlarda çekilip. Asfalt yolunu da ermeniler çekipler Basarkeçer'den Kəlbəcərə'ye gitmek için Laçın dəhlizine alternatif bir yol çekmiştiler. Görün, güzel de yoldu. Şimdi biz bu yoldan istifadə edirik. Ve bu yol çekilende Azerbaycan tarafı buna ciddi itiraz etmiştir. Deyirdik ki buna yol verme olmaz. Bu ermənilərin məskunlaşma siyasiyyətinin bir hissəsidir. Ancaq bizə eşidən olmadı. Nəticədə biz gəldik, bayrağımızı qaldırdıq, düşməni qovduq torpağımızdan və indi bu yoldan istifadə edirik. Ermənilər isə bu yoldan məhrum oldular. Ona görə bu yolu da hərbi qənimət saymaq olar.